Məlum olduğu kimi, Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına əsasən işçilərinin COVID-19'a qarşı peyvənd olunması və ya immunitet sertifikatına malik olması tələb edilən iş və xidmət sahələri müəyyənləşdirilib. Sentyabrın 1-dən yalnız COVID-19 pasportu olanlar restoran, mehmanxana və ticarət mərkəzlərinə buraxılacaqlar. Göstərilən tarixdən etibarən ictimaiyyə iaşə müəssisələrində, mehmanxanalarda və iri ticarət mərkəzlərində, mollarda nəzərdə tutulan xidmətlərdən yaşı 18-dən yuxarı olan şəxslər yalnız COVID-19 pasportu olduğu halda istifadə edə biləcəklər. Bu, Nazirlər Kabinetinin xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarda etdiyi dəyişiklikdə öz əksini tapıb. Əlavə edək ki, İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsində karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər üçün 200 manatdan 400 manata dək, vəzifəli şəxslər üçün isə 3000 manatdan 4000 manata dək cərimə nəzərdə tutulur.